Ağzıbedimizin ahırını şahidimiz Azer kardeşimizin övrülü olurdu. Bu günler bizim emanetimiz. Bizim şahidimiz, övrülü olurdu. Bugünden belə de, bugünden belə de. Bizim şahidlerimiz bugünkü gündə canlarını feda verdiler ki, biz bu hayatta rahat yaşayalım. Bizim rahat yaşamamız için onlar canlarını feda verdiler. Bizim qazilərimiz. Bugün üçün də bax bu cür qardaşlarımız da bundan da belə canları fəda verməyə bizim kimi də hazırdır. Biz də bunlar kimi hazırıq. Ağcabədi şəhəri Yuxarı Qiyam adlı kəs sakin 1997-ci təvəllüdlü müddətdən artıq hərbçimiz Əliyev Azər Dilafədoğlu oktyabr ayının 15-i Xocavənd istiqaməti gedən döyüşlərimizdə qardaşımız başından ağır yaralanır. Yanvarın 28-i müalicə aldığı xəstəxanada qardaşımız şəhid oldu. İkinci Vətən müharibəsində Ağcabədimizin 42 şəhidi oldu. Qardaşımız ən son şəhidi 42-ci şəhididir. Ailə əldə bir körpəsi var. İkinci körpəsi bu günlərim dünyaya göz açdı. Allah gələcəyimi versin. Ayvallah, ne qurban olayım. Gəl, gəl. Olar sevgilim, sil gözün yaşını, sen dik tut başını, vətən sağ olsun. Bitəcək həsrətdə, sevgilim əlbəttə, qovuşar cənnətdə. Biz Azərbaycanlılar, biz şəhidlərimizə borçluyuz, biz qalanlarımıza borçluyuz. Çünki bugünkü gündə biz elimizdə rahat oturmuşuzsa, onların hesabını. Bugünkü gündə bunların bir dənə elə dırnağı var, bir dənə dırnağın elə biz başımızın üstündə gəzdirməliyik bugünkü gündə. Biz də inanırız ki, Azərbaycan xalqı. Aynla bəli, şəhidlərimizin qədrini bilmişik, qalanlarımızın qədrini bilmişik. Bugünlərdən sonra bilinməyə biz borçluyuz. Çünki bizim elə 44 gün bizim müharibəmiz oldu. 91-94'de mən uşaq olmuşam. Mən öz bildiyimi danışıram. Çünki bizim şəhidlərimiz, bizim qazilərimiz elə o döyüşlərdə. Biz yerimizdə oturmuş yerimizdə. Onlar elə onlar. Birinci gündə qanlarını tədavi edirlər. Qanların tədavi edirlər. Bax, gördünüz qardaşlarımız var. Bu qardaşlarımız da elə, bu qardaşlarımız. Birinci gündə bizim elə, birinci gündə bizim vətənimizi qoruyur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Bak bir sürü kardeşler bizim vatanımız iç eşiğinde dur. Allah onları korusun. Yanlışıyor bu şehidimizin evlatları var. Bizim başımızın tacıdır. Onun, bizim şehidimizin atası, anası, yoldaşı, körpəsi. Biz onların ayaklarını öpürler. Çünkü biz büyünlerimle, biz büyünlerimle rahat yaşayırız. Onların hesabına yaşayırız. Allah babu körpəni saklasın. Allah babu körpəni de. Allah elə o gün olsun. Görsün bak, böyük bir oğlan olsun, böyük bir oğlan olsun. Oyun görsünler. Biz de bakalım ona katleniye. Allah saklasın. Sağ olasın. Bir tane ağır...